Bəli. Məsələ ilə bağlı indi mən də istəyərdim bir şey qeyd edim. Yəni burada bəli ortada cinayət var. Bir insan həyatını itirib. Burada iki nəfərin münasibətindən yaranan faciədən söhbət gedir. Bəli, bu məsələ ilə bağlı şəhərlər də var ki, cəmiyyətdə insanlar arası, iki nəfər arasında problem varsa, bu hüquqi yolla həll olunmalıdır. Bir şeyi nəzərə almalıyıq ki, cəmiyyətdə insanlar arası münasibət tək hüquqla həll olunmur. Burada adət-ənənə də var, burada din faktoru da var. Ümumiyyətlə, cəmiyyətdə insanlar arası münasibət hüquqla, adət-ənənə ilə, dinlə tənzimlənir. Hüququnun, belə deyək də, ən ali səviyyəsidir. Ancaq burada bayaq da qeyd olundu ki, Rəşad xarakterli oğlandı. İndi mən də onu ünsiyyətimiz də olub, qiyabidə olaraq tanıyırıq. Mən də onu xarakterli bir insan kimi görmüşəm. Mən inanmıram ki, Rəşad durduğu yerdə silaha əl atsın və bir insanın həyatına son qoysun. Ən azından bunu söhbətlə hansısa formada həll edərdi. Biz orada olan söhbəti bilmirik. Bunu indi istintaq ortaya çıxarar ki, insan hansı vəziyyətə gəlib ki, və o situasiyada öz hərəkət və davranışını kontrol edə bilməyib. Biz Rəşadın etdiyinə haqq qazandırmırıq. Ancaq Rəşadı o cinayətə aparan yola da bir baxmaq lazımdır. Amma Rəşadın bir açıqlaması var. O diqqətdən kənara qalmamalıdır. Onun adından yayıldı. Və deyildi ki, Rəşad ifadə verib ki, mən bunu bilərəkdən, yəni belə deyim də, el dilində soyuq baş, isti baş deyirik. Soyuq başla, yəni fərqinə vararaqdan etmişəm bu hadisə. Xeyr, Rəşad yaxşı ata olub. Ən azı uşağının paylaşımları var, görmüşü. Yaxşı ailə başçısı olub. Bu adam necə qəddar olub? Belə deyək də, bu müharibə deyil, bir şey deyil. Mülki həyatda kimisə götürüb həyatına son qoysun. Ona görə biz bu cinayətdə, cinayətə qədər gedən yola da diqqət eləməliyik. Oradan çox şeylər çıxacaq. Allah qapısını açsın, Allah tezliklə balasına qovuşdursun. Bilirik ki, affekt vəziyyətində də törədilən cinayətlər var. Sonra bu müəyyən olur, araşdırılır, müəyyən olur. Bunu da nəzərə alır ki, o da istisna olunmur, o halda istisna olunmur. Hər gün demək olar tədbirlərdə olub, da insanlar nə olub? Ən azından bu insan öz emosiyalarını idarə edə biləcək bir insanıdır. Hər gün dəyişmədə olub. Nə oldu bir adamla mübahisədə bu başlayıb? Dünən oğlu belə bir paylaşım etdi. Yazdı ki, əziz izləyicilər, atamı tələyə saldılar. Çox sağ olun dəstəyinizə və dualarınıza görə. Bizimki də bura qədərmiş, dedi. Bu son cümlə...